Efirdeyik. Verilişin sponsorları F Group Construction, geleceğinizin doğru seçimi. Tam Store Marketler şəbəkəsi. Sleep Baby uşaq bezləri. Deniz Racing, özel gününüzün seçimi. Ay salam aleyküm, gününüz aydın olsun. Necəsiniz deyəcəyim sizə. MTV kanalının daimi dəyərli izləyiciləri. O qədər xoşdur ki, sizinlə hər gün görüşə gəlmək. O ki qaldı, şənbə bazar gününü geridə qoyub. Bugün həftə başlayır deyib sizi pozitiv enerjimlə əhval-ruhiyyənizi daha da yüksək eləmək mənə necə zövq verir, bir onu biləsiniz. MTV-dəyik, gün orta efirdəyik. Xoş gördük hər birinizi. Bəli, bugün qonaqlarım var. Mən biraz sonra o sizə də, mənə də çox maraqlı olan, mənim çox sevdiyim qonağımı dəvət eləyəcəm. Amma ilk olaraq demək istəyirəm ki, canlı telefon bağlantımız ola bilər. Bilirsiniz ki, canlı efirdəyik və telefon zənglərimizi də qəbul eləməyə hazırıq. 012-404-84-24. İlk olaraq deyim ki, bizimlə əlaqə saxlamaq. Kimin ad günüdür, kimin doğum günüdür, kimin toy günüdür. Bütün bunları təbrik eləmək üçün, təbriklər almaq üçün bizdən və qonaqlarımızdan buyurun telefon açın. Belə də dərdləşə də bilərsiniz. Nəsə sözünüz varsa, bir ürəyinizdə saxlamayın. Mən evdə həmişə deyirəm ki, baxın, evdə, həyatımda, ətrafımda nə baş verirsə, məndən inciməyin, ürəyimdə saxlaya bilmirəm, hamısını deyirəm. Tamaşaçılar bunu bilməlidir. Ona görə siz də ürəyinizdə saxlamayın. Nə varsa, hər şeyi danışmaq üçün 404-84-24 və biz efirdəyik. Ümumi plan verin, mənim dostumu göstərək. Bəli, Şahin Cavadsoy. Can. Şahin, bəlkə bir 17 ilə 20 ilə söykənir bizim dostluğumuz və sənin səhnə yəni doğrudan da biz elə bir səhnədəyik, mənim səhnədə olmam. Xoş gəlmişsən. Xoş günün olsun. Efiri mübarək olsun. Bilirəm ki, hamıdan əvvəl sən başladın efirlərə, daha doğrusu MTV birinci mövsüm açılış elədi. Bəli, açdı. Sentyabrın 1-i. Bəli. Artıq 15 gündə efirdəsiniz. Maşallah. Mən avqustun 24-dən efirdəyim. Hə, siz... Amma belə deyək, sosial mediada kifayət qədər marağa səbəb olursunuz. Yəni, xüsusi olaraq günorta efirdəyik verilişinin səs sorağı maşallah hər yerdən eşidilir. Gəlirmi? Gəlir, düzdür, qınayanlar da olur. Bəziləri qınayırlar, bəziləri... Ay, nə gözəl oldu, sən hamıdan qabaq gəldin. Biz səndən biraz bu haqda danışaq. Bilirsiniz, dostlar, Şahin Cavadsoy deyəndə artıq köhnələrdən deyirlər. Köhnələrdən çox qəşəng sözdür. Köhnələrdən o deməkdir ki, biz unudulmuruq. Nə Şahin, nə mən, nə kimsə, nə bizim bir həmkarlarımız bizim vaxtımızda ekranlara gələn 20 il, 30 il efirdə, səhnədə, yazılarda olan. Şahinin çox özünə məxsus qələmi var. Şahin yazır, yaradır. Şahin həm qəlb adamıdır, həm şou adamıdır. Ona görə də Şahin Cavadsoy sən unudulmayacaqsan yazılarınla. Çox sağ olasın. İstər Instagram səhifəndə, istər sosial mediada, istər verilişlərinlə. Sən yeri gəlmişkən mən buradan əziz dostum Nanəni salamlamaq istəyirəm. Hər zaman, bəli, mənim dostum, həmkarım Elcanı salamlamaq istəyirəm. Sevərək salamlayırım. Çox gözəl verilişlərin müəllifisən, redaktorusan. Nə xoş mənə. Şahin, bilirsən, əslində qınanılası bir şey yox idi. Düzünü desəm, istər Aygün bəylərin, mənim əziz dostumun gözəl balası Canan gəldi verilişimizə və mən biləndə ki, o gedir olimpiyadaya və öncədən həm də Aygünün 50 illiyi idi, bir telefon zəngimizə Canan gəldi verilişə və biz artıq o gündən başladıq, 24 avqustdan başladıq. Amma qınamaq, sən nə cür baxdın? Yəni, mən orada qeyri-etik bir söz ifadə işlətməmişdim. Əslində, siz özünüz gözəl bir açıqlama verdiniz ki, valideynsiniz, siz anasınız, 2 övlad anasınız. Allah sizin oğlanlarınızı var eləsin, gözəl günlərini görək. Buradan Mədinə xanımı da xüsusi salamlayıram. Həqiqətən də siz sırf ürək qızdırdınız o Canan balaya. Mən o qədər ehtiyatla o sualları verdim ki, o qədər ehtiyatla danışdım ki, mən hər halda düzdür, öyrənə gəlirik, hələ də öyrənirik, amma elə adamlardan dərs keçmişəm ki, mən heç vaxt istəmirəm ki, kiminsə qəlbini sındırım. Bir saatda öncə biz
Cananla çox gözəl çay içib söhbət elədik. Verilişdən qabaq. Çox gözəl söhbətlər elədik. Və bütün icazəni almışdım. Əkbər qızının İcazə almışdım mən ondan. Reklama ihtiyacı olmayan bir xanımsınız. Bence de. Yəni gerçəkdən, yəni bütün əgər biz bugün dəbdən, modadan danışırıqsa, yəni bir-birimizi tərifləmək üçün bu sözləri demirik, amma bizim yeniyetməlik yaşımızda sizin gənc vaxtlarınız idi ki, Dövlət kanalında necə səs-küylü layihələr eləyirsiniz. Hətta biz teatrda biz gəlirdik, orta məktəbin son sinifləri idi. Gözəllik işığına. Bəli, biz belə özə yadıma gəlir, belə hündür mərtəbəli ikinci mərtəbə var. Teleteatr. Dəmirlərin üstündən siz nətər oradan idarə edirdiniz, yuxarı qaçırdınız. Biz belə həsrətlə baxırdıq ki, gör televiziyanı bu insan nə qədər sevir. Bəli. Yəni onda televiziyada, yəni bir tək ana televiziyamız ASTV idi. Əsas bütün layihələr də orada olurdu. Ana kanalımız, Təbii ki də. Bizim məktəbimizdir o. Bütün televiziya aparıcıları üçün bilirsən, televiziyada çalışmaq istəyən hər kəs arzuluyur ki, Azərbaycan televiziyasında heç olmasa praktika keçsin. Nə gözəl ki, mən o praktikanı 12 il bir, 5 ildə bir keçmişəm. Təbii ki. Təcrübə, praktika, yəni belə. Yeri gəlmişkən, bugün tək deyilik. Rübabə anamızın ad günüdür. Başlayaq öz ad günlərimizdə. Ondan sonra verilişləri bizi izləyənlərin də doğum günlərini təbrik edəcək. Rübabə anam, Şahin Cavadsoyun anası, dünyaya gətirən gözəl qadın, gözəl ana. Əllərinizdən öpürəm. Yeni yaşınız, doğum gününüz mübarək olsun. Mən sizə can sağlığı arzuluyorum. Xoşbəxtsiz ki, Şahin kimi evladınız var. Xoşbəxtsiz ki, nəvələr var. Balalar var, ətrafınızda gözəl qızlarınız var, bacılara salam. Nəticəsi də var hətta. Maşallah, maşallah. Ailə zatlı bir nəticəsi var. Aynen gözəl. Ad gününüz mübarək olsun. Mən sizə can sağlığı arzulayıram, can sağlığı arzulayıram. Yenə də can sağlığı arzulayıram. Təşəkkürlər Lamiyə xanım. Və Könül Kərimovanın bugün doğum günüdür. Dəyərlimiz, sevimlimiz. İllərə söykənən bir dostluğumuz var Könüllə. 95-96-cı illərdən konservatoriyadan tanıyıram. Könül konservatoriya bitiribdi. Arif Babayevin tələbəsi olubdu. Mən də o 5-də oxuyanda mən birinci kursa daxil olmuşam. Könül, sənətkar, doğum günün mübarək olsun. Gözəl bacım, sən... Ürəyinin gözəlliyi üzünə yansıyır o xanımın və xüsusilə bizim Lamiyə xanımla çox birgə işlərimiz olub və Lider kanalında Könül xanım... Bir könüldə. Bəli, o verilişin də müəllifi, layihə rəhbəri biz idi, mən idim. Lamiyə xanım idi. Mən sözü xoşlamıram, ona görə biz sözü daha çox səslənir. Könül, xoşbəxt olasan. Sənə Instagramda da yazmışam. Əsas xoşbəxtlikdir. O xoşbəxtliyi səndə görmək istəyirəm. Hər zaman da xoşbəxtsən. Gözəl balan, gözəl nəvən və ən böyük xoşbəxtlik bir valideyn ana üçün odur ki, oğlunu evləndirsin. İnşallah. Gözəl gəlin qulluğu görsün. Bax, o gəlin qulluğunu da görməyi sənə arzulayıram. Rəşadı evləndirəsən inşallah, düzdürmü? Doğum günün mübarək olsun, gözəl bacım. Könül Kərimova. Və bir də sənətkarımız. Uşaqlıqdan onu dinləyirik, uşaqlıqdan onu izləyirik. Güclü, fanatlığın qız bürcü. Bəli, biz elə fanatlıydıq, biz uşaq idik, Brilliant xanım səhnədə idi. Sənətkar, Brilliant xanım Dadaşova. Doğum gününüz mübarək olsun, yeni yaş sizə uğur gətirsin, can sağlığı arzulayıram sizə. Siz hər zaman zirvələrdəsiz. Brilliant xanım, siz hər zaman sənətin zirvəsindəsiz. Elə bax, belə də davam eləməyə arzulayıram. Bitməyən sevgimiz Brilliant Dadaşova. Bəli, bitməyən sevgi. Burada iki fanat əyləşib. Brilliant xanım, bəli. Öpürük, bağrımıza basırıq. Doğum gününüz mübarək olsun. Ulduzlarımız gəlir. Hanı mənim ulduzum? Mənim gözəl dostum. Baxıram bu tərəfə. Deməli, kim gələcək? Anonslardan görmüsünüz. O gözəl bir qızdır. Onunla o qədər günlərimiz keçib ki, bir yerdə ağlamışıq, bir yerdə gülmüşük. O ümumiyyətlə gözəl dostdur və mən onu çox sevirəm, o da məni çox sevir. Bir telefon açdım 2 gün öncə, dedim ki, indi belə çıxır ki, verilişimə gəlməyəcəksən. Mən səni o birisi verilişlərdə görürəm, dedi, yox, nə vaxt desən. Dedim, ayın 15-i. Elə o da gəldi, sözünə düz, mərd, sevimli qadın. Ayan Babakişiyeva verilişimizdədir. Alqışlarla! Səni mənə, məni sənə bağlayan, nədir dilən, məni səndə saxlayan. Axı yandıra, yandıra qəlbimi, kövrəlib danışıram dərdimi.
yad olur. Yandıra, yandıra qəlbimi, kövrəlib danışıram dərdimi. Sənsiz qəlbim üzülər, aydan çıxdım günə. Səndən əvvəl yazılan şeiri attım gölə. Sənsiz qəlbim üzülər, aydan çıxdım günə. Səndən əvvəl yazılan şeiri attım gölə. Səni mənə, məni sənə bağlayan, nədir dilən məni səndə saxlayan? Axı yandıra, yandıra qəlbimi, kövrəlib danışıram dərdimi. Yandıra, yandıra qəlbimi, kövrəlib danışıram dərdimi. Səni görəndə könlüm mənim şad olur, görüşməsək səninlə bərbad olur. İçimdə qəmginlik fəryad olur, mənə səndən başqaları yad olur. Yandıra, yandıra qəlbimi, kövrəlib danışıram dərdimi. Sənsiz qəlbim üzülər, aydan çıxdım günə. Səndən əvvəl yazılan şeiri attım gölə. Sənsiz qəlbim üzülər, aydan çıxdım günə. Səndən əvvəl yazılan şeiri attım gölə. Bəli, bəli, bəli. Təşəkkür edirəm. Xoş gəldin, Canım, gözəl xoş bacım. gördük. Desən bir də baçeliyim. Canım, xeyirli olsun, uğurlu olsun. İlk dəfədir bu sezonda qonağıq. Aha. Xoş gəlmişik, dost yerinə gəlmişik. Mənim gözəl rəfiqəm, səni çox istəyirəm. Hər zaman necə uğurlu, keyfiyyətli, seçilən olmusansa, hər zaman da elə olacaqsan. Elə ol demirəm. Çünki elə olacaqsan, harda əyləşəcəm mən? Burada, harda ürəyin istirəsində? Hə, buyur. Elə burada əyləşim. Buyur. Hə. Xoş gəldin. Doğrudan da belə deyim də uzun zamandır belə deyək efirdə görüşmürük Lamiyə xanımla, amma çox rahatam, çox yaxşıyam. Dostlarım burdadır. Hələ birazdan digər dostum da gələcək. Ona görə nə bilim, mənə gəlir bu günlər çox maraqlı efir olmalıdır. Çox maraqlı olacaq və bizi izləyənlər izləyir, bilənlər bilir. Selena necədir? Selena yaxşıdır, məktəbdədir. Bugün bilik günüdür. Onun dərsi artıq çoxdan başlayıb onların Ayın məktəbi. birindən başlayıb, bəli. Liseylər hamısı birindən başlasa da, amma bugün bilik günüdür. Mən və biz ilk okul dillər, ilk sinifə, birinci sinifə gedən bütün uşaqları ürəkdən təbrik eləyək. Mən də təbrik edirəm bütün balaları. Allah sehinlərini açıq eləsin. Amin. Seçdiyi yolda bütün balaların uğur onlarla olsun. Amin. İlk addım atırsınız əziz balaları. İlk getdiyiniz sinif, məktəb bugün başlayır. Arzu edirəm ki, sağ-salamat 10-cu, 11-ci sinifi bitirəsiniz, universitetlərə daxil olasınız, ali məktəblərə daxil olasınız və s. Əsas odur, bütün valideynlərin ən böyük arzusu odur ki, uşaq birinci sinifə getsəydi. Ona görə də bütün valideynləri təbrik edirəm, arzusuna çatan valideynləri Allah var eləsin. Belə. Amin, amin, amin. Ayan, necəsən? Qəşəngəm. Son illərdə deyirəm, qəşəngəm. Aha. O qəşəng sözdür. Gərək qəşəngəm, yaxşıyam deyən bir ay, yaxşı, amma qəşəngəm. Hər zaman yaxşı ola bilmirsən axı. Zaten bəzənəndə, make-up olunanda, gözəl geyim geyinəndə zaten bütün xanımlar gözəl olur. Ona görə də deyirəm, qəşəngəm. Çox razıyam səndən. Şahinlə həmişə bir yerdə dostluq eləmişsiniz, amma son günlər düşünürəm ki, çalışmağa başlamışsınız. Bərabər, bəli, demək olar ki, hə, çalışırıq. Artıq Çox bezdirirəm canına. Yox, çox xoşdur Şahini hər zaman sənin yanında görmək, mən deyim. Çalışmasaq da biz hər zaman bilirsən ki, bərabər olmuşuq.
İndi Çünki- bərabər dostluq eləmək bir ayrı, çalışmaq bir ayrı. Çalışmaq daha bir məsuliyyətdir ki, Məsuliyyətdir, Şahinin bəli. Düz üzərində. Ayın xanım haqqında deyirlər ki, indi efir barəsində biz danışırıqsa Aha. mütləq şəkildə müraciətdə bir xanım imzası olmalıdır. Deyirlər ki, kaprizli adamdır. Belə onu razı salmaq işlərində, onun tələblərinə cavab vermək biraz çətindir. Mən elə deməzdim. Ayan dürüst xanımdır. Ayan istəyir ki, bir şeyi əgər danışırsa, vaxtında olmalıdır. Yəni söz ver, Ayana yalan danış, bir dəfə göz yumar, iki dəfə göz yumar, üçüncü dəfə səndən elə münasibət qurar ki, Gözünü çıxardar. bir də baxarsan ki, artıq başqa yoldasan. Bizi də amma uzun illər bağlayır bir-birimizə. Artıq bir 14 il nağdı dəqiqdir. 15 ilin 15 il üstüdür. üstüdür. Bəli. Hə, artıq son amma belə deyərdim 13 ilinə demək olar ki, elə əksər PR-da mən onun yanında olmuşam. Çünki biz elə indi digər qonağımız da gələcək. Onlar ilk layihəmiz də məni anladı oldu. Səhv etmirəmsə Sabina ilə. Məni anlada yox, ya ona döndü oldu bizim. Ya ona döndə. Bəli, ya ona döndü və ondan əvvəl də fotosessiyalarımız oldu. Çünki Vüqar İmanovun vasitəsilə təbii ki biz Sabina ilə bir-birimizi tanıdıq. Artıq 15 ildən çoxdur Sabina ilə də Salamlayıram bərabər buradan idik. əziz Görün dostumu. Elamiyə xanım. Gör haralardan. Biz elə bizim özümüz. Düzdür. Gör, söykənir neçə illərə O deyirlər ki, qadınlarda dostluq olmur. Vallahi elə qadınlarda olur Qadınlarda dostluq. çox, bəli, bəli. Yəni- Vüqar İmanovu salamlayıram. Bizim dəyərli dəyərli jurnalistimiz, çox. bəli. Yeri gəlmişkən Sabinanı çağırım, sən bilirsən də Çağır, mən ay, Sabinaya çağır. baxıram, elə bilirəm sənsən. Özdə fikirləşirəm ki, Ayan saçın nə vaxt dəyişdi? Get paltarını Sabina, dəyiş. ya sən özünü Ayana bənzədirsən, ya Ayanı da özünə bənzədirsən, xoş gəlmisən. Xoş gəlmisən. Mənə o Mikrofonun biri bənzəyir axı. buradadır. Ona görə də yəqin ki Buradan da mən özünə baxıram ki, Sabinanın bənzədir. üzünə Ayanı görüm deyirlər ki, o tərəfdə. Baxdım ki, burada bir balaca qız. Belə reklamlara ayrılırıq. Reklamlardan sonra birlikdəyik. İstəmədim orada qalasam. Buyur. Reklamlar. Verilişin sponsorları F Group Construction, gələcəyinizin doğru seçimi. Tam Store Marketlər şəbəkəsi. Sleep Baby uşaq bezləri. Dəniz Wedding, özəl gününüzün seçimi. Günorta efirdəyik. Reklamlar bitdi. Biz efirdəyik. Sabina, xoş gəldin. Xoş gördük. Necəsən gözəl bacım? Təşəkkürlər. Siz sağ olun. Məni dəvət etdiniz efirə. Bugün bayaq eşitdim ki, bir çoxlarının ad günüdür. Burada ad günü olanları da təbrik edirəm. Könül Kərimovanın və Bülent Dadaşovanın. Bəli, təbrik edirik. Hamıya can sağlığı və yaradıcılıqda müvəffəqiyyətlər arzulayırıq. Ayan, vallahi bir-biriniz oxşayırsınız desəm, heç yanılmaz. Həkimlərimiz eynidir. Əməliyyat eləmirsən sən də? Yox, sadəcə onun əl işidir də. Adam da aparıcı yanı elə söz deyər. Biri əldən Yox, indi çıxmış. hə də, indi mən okey, indi məndə estetiklər bəzi. Oradan varmı, çoxdurmu? De ilk elə sizin belə deyə də İlk mən addımınız. göndərmişəm, onu bilirəm burundan. Ondan sonra bəli, üzümdə elədim, biraz göz çəkmə, qaş qaldırma əməliyyat elədik. Amma Sonra heç nə bilim, ehtiyac yox idi. yox, biraz var idi. Hətta indi Sabinaya deyirəm sən saçımı çəkirsən, ümumiyyətlə biz hər dəfə saç düzümündə göz çəkilir. Bu yəni normal bir şeydir. İnsanlar elə bilir ki, bunun hamısı estetikdir. Təbii ki, professional toxunuşlar olanda, nə bilim, çoxları deyir ki, mən heç nə eləməmişəm. Canım, mən deyirəm, dodağımda dəyişiklik var ki, təbii ki, bu dolğudur, çənədə olur. Mən yalandan deyim, doğuluşdan mən, yaxşı, mənim köhnə görüntülərim var. Açırlar, görürlər ki, bu qızın dodağı çox nazik, incə olubdu. Axı bu bunu biraz dolğunlaşdırıbdı. Amma bu normaldır. Çənədə yəni, məndə burun Gamze əməliyyat yama var idi, olunandan çökük. sonra İlk burun burnunu qalxır efirdən deyənə. göndərmişəm. Bəli. Efirdən. Bax, Bəli. efirdən söz Hətta çox tərəddüd çıxdı, getdi, eləyirdim, çox bəli. qorxurdu. Mütləq dolğu olunmalıdır. Çünki ara məsafə biraz çox qalmasın Bəli. deyənə, biraz hamısını düzəliş verəndə artıq üz oturuşur yerinə. Onda da məsəl üçün çoxsu deyir ki, üz bütün əməliyyat olub, amma elə deyil. Amma deməli yaxşı işlər, işbirliyi elədiniz, yaxşı şəkillər, fotosessiyalar, klip, sarı köynək ümumiyyətlə Kliplər, çox xoşuma sonsuz gəldi. kliplər, sonsuz fotosessiyalar. Hətta biz Sabina ilə Naxçıvana konsert, Bəli, super bəli, bir konsert. Təşəkkürlər. Aha. Hətta biz o gün Sabina ilə danışırıq. Biz həm də tək işdə yox, təbii ki, bizim özəl
görüşlərimiz olur. Səbina mənə bir yaxşı söz dedi. Deyir, Ayan görürsən, deyir, bizim köhnə etdiyimiz ideyalar var ki, bugün onu çox belə səhnədə, yəni öndə gedən ulduzlar edir artıq. Doğrudan. Yəni illər öncə təbii ki, Hansı ideyamızı? çox ideyalarımız var. İndi desəm biraz bəlkə yanlış səslənər, amma elə şeylər var ki, baxırsan ki, bunu biz etmişik. Biz Ayan xanımla 2012-2013 arası belə tanış Bəli. olduq. Amma Bəli. Instagram 2013-də açıldı. Yəni Bakıda da ən azından biz- Azərbaycan platforması. Azərbaycanda bəli. Elə oldu ki, yəni o vaxtı biz sosial belə şəbəkələr aktiv deyildi, ideya falan yox idi. Yəni bunların hamısını mən özüm otururdum, fikirləşirdim. Yox, araşdırmağa bir platforma da yox idi. Hamısını özüm deyirdim, gəl filan şeylə ağlıma belə bir iş gəldi. Amma bugün görürük ki, 13 il bundan öncə. Bəli. Məndə hətta o vaxt heç Instagram yenə deyirəm təzə çıxırdı, amma Facebook var idi, əvvəldən var idi. Orada screenshot eləyirəm, göndərim, bax bizim işimizdir, hal-hazırda təkrarlı. Demirəm, bizdən götürürlər, məndən götürürlər, yox. Amma dedin ki, elə səndən götürürlər. Məlahət xanım, gününüz aydın olsun. Salam, salam. Necəsiz? Sağ olun. Siz? Gün orada efirdə verilişini təbrik edirəm. Minnətdaram sizə. Çox təşəkkür Lamiyə edirəm. xanım, mən Bəli. sizin necə deyirlər, fanatınızam neçə illər. Ay, nə gözəl. Təşəkkür edirəm. Bu mənim qızım məsəl üçün müəllim işləyir. Aha. Onu təbrik eləmək istəyirəm, bütün müəllimləri təbrik eləmək istəyirəm. Müəllimədir qızınız? Bəli, bəli, ibtidai sinif müəllimidir. İlk iş günüdür. Xeyr, 6 ildir işləyir. 6 il İlk işləyir. iş günüdür. Amma ilk iş günüdür. Biz də təbrik bəli, edirik. bəli. Adı nədir qızınızın? Səyyarə Müəlliməmizin? xanım. Səyyarə? Səyyarə, bəli. Səyyarə xanımı ürəkdən təbrik edirik. Hansı məktəbdə işləyir? 208 nömrəli Bülbülə. 208 nömrəli məktəbin müəllimləri rəhbərliyi başda olmaqla, Səyyarə xanım başda olmaqla bütün şagirdləri də ürəkdən təbrik edirik. Çox sağ olun, öpürəm sizi. Mən də öpürəm sizi. Ananızın əllərindən də öpürəm. Var olun, var olun. Allah Təşəkkür qorusun, edirəm. balaları qorusun. Sağ olun. Sağ olun, öpdüm. Ay, nə gözəl. Ayan, Eşidirəm. Məlahət xanımın qızı Səyyarə xanım, görürsən, ana balası üçün balası üçün zəng edir, Hə, bir sizə zəng- sevgisini də bildirə bilir. Ümumiyyətlə həyatda bilirsiniz necədir? Mən həmişə bir söz deyirəm ki, heç sözdə lazım deyil heç vaxt. Düzdür, Boş əməldə sözü göstərir. hər kəs deyə bilər. Ölürəm, itirəm, sənin üçün, sənə görə elədim. Bunu önəmli olan hər zaman əməldə göstərmək lazımdır. razıyam Ayan. Əməlinlə göstərirsən. Səndən uzaqda olsa belə, sənin yanında olmasa belə, sən buna əməlinlə göstərirsən ki, məsələn, sən olmasan belə mən yenə sənin yanındayam. Bəli. Yəni belə şeyləri görəndə insan doğrudan da bugün balası onun övladı dərsdədir. İlk iş günüdür. Amma yenə də ürəyi onunladır. Hətta o qədər istəyir ki, hər kəs eşitsin, zəng edir. Mən hətta elə bildim ki, birinci dəfədir, birinci ilidir də, yəni ilk iş Lamiyə ilidir, dedi xanım yox. Ayan həm də bir nümunəvi anadır. Çünki biz dostuz deyil səfərdə tanıyarsan, biz Naxçıvan səfərində mən gördüm ki, Məni aparmamışsınız Naxçıvana. Bax, sual verirəm, burada Naxçıvanlı Naxçıvanlı oturur. o. Bax, Naxçıvanlı oturur. Biz sizə deyək də Naxçıvana. Bax, Naxçıvanı məni niyə aparmamışdınız? Gələn dəfə mütləq. İndi ondan da Çox danışacağım. sakitçilik Amma Ayan, o ana bir balası üçün, sənin də balan dərsdədir. Selenamız üçün sən bir qızım oxumusan. Bəli. Qızımı öz adından oxumusan, yoxsa ana adından oxumusan? Yəni, sən qızın üçün, yoxsa ana qızı üçün? Belə deyim də, ümumiyyətlə bütün mənə elə gəlir ki, hər bir Evlad kimi oxumusan, yoxsa ana kimi oxumusan? elə ana kimi oxumuşam. Ana kimi oxumusan. Onu da deyim ki, hər bir valideynə qız övladı mən nə bilim arzu edirəm. Çünki qız övladının dadı bir başqadır. Sən məsələn mən övladam, mən bilirəm qız övladı necə olur, siz də ananıza necəsiniz Mən anama, onu bilirəm. amma mənə qız övladı qismət olmayıb. Hərdən düşünürəm ki, nə olacaq mənim axırım?
Elə Bax, deməyin. necə Xeyr, olacaq axı? övladlarınız o qədər ağıllıdır, maşallah. Mən çünki sizi ailəlikcə tanıyıram. Ona görə də Ayan, sizin Allah böyük balalarınıza gedir cansa- artıq Almaniyaya oxumağa. Yaxşı yol Ora elə qəbul deyək. olubdu. Baxın, gəlin deyək ki, hər zaman yolu açıq olsun. Yolu açıq olsun, amma- Yəni o belə deyək də, hə, bizdən Qız olsa ayrılır. qoymazdım. Məndə də məsələn Selena deyir ki, artıq onun özəl məktəbdə oxuduğu üçün deyir ki, 12 illikdir. Mən artıq 9-cu sinifdən hazırlaş. Mən Maşallah. gedirəm Londona. Deyirəm yaxşı, baş Maşallah üstə, qızıma, aha. mütləq şəkildə. Yəni mən ona ancaq uğur arzulaya bilərəm bir ana olaraq. Yəni egoistik hisslərimi bir Amma kənara qız qoyub. başqadır. Bəli. Bir başın ağrıyanda Bütün ki, o suyu analardan, gətirir verir. atalardan, bəli, onların adından bütün qız balalarına, qız övladlarına ki, Allah bütün balaları saxlasın. Mənim üçün qızın yeri bir başqadır. Çox düz deyirsən. Qız Sözləri və musiqisi Murad Zeynal. Bizim istedadlı dostumuz. Bəli, çox aranjman dəyərli. bizim Skripka Smile. Bunu da deyim. Bəli. Çox möhtəşəm bir iş çıxartdıq. İnşallah uğurlu olur. oxuyaq. Varlığın ən böyük gücüm, yaşayıram sənin üçün. İstə canımdan keçim qızım. Canlı sübutu sevgimin, tək mənim sən heç kimin. Devam təbibim, həkimim qızım. Senedir yolum izim, hayatta tek düzüm. Kış ortası yazım kızım. Bu koşa hayat bizim, çekerem nazın özüm. Taleyim, bəxtim, yazım kızım. Senedir yolum izim, hayatta tek düzüm. Kış ortası yazım kızım. Ben bu koşa hayat bizim, çekerem nazın özüm. Taleyim, bəxtim, yazım kızım. Böyüdük birgə bir yerdə, uşaqlaşdım sənlə hərdən. Varam sənlə hər an, hərdəm qızım. Ucaqlayım dünya sussun, gözüm yumum zaman dursun. Yaşa ürəyim sənlə vursun qızım. Senedir yolum izim, hayatta tek düzüm. Kış ortası yazım kızım. Bu koşa hayat bizim, çekerem nazın özüm. Taleyim, bəxtim, yazım kızım. Senedir yolum izim, hayatta tek düzüm. Kış ortası yazım kızım. Ben bu koşa hayat bizim, çekerem nazın özüm. Taleyim, bəxtim, yazım kızım. Niyə ağladın? Vay vay vay. Bu mahnı, Mahnı həmişə bu sən mahnı ağladın. yeni mahnı olmasına baxmayaraq ilk dinləyəndə belə Murad Zeynal mənə göndərəndə yəni zorla saxladım özümü.
Hətta bir neçə mahnı göndərmişdi. Çox yaxın rəfiqəm var. Artıq illərdir onunla biz çox yaxınıq. Südabə xanım. Birinci ona yolladım. Dedim, səncə? Dedi ki, elə bu mahnı, yəni bu ifa olunmalıdır sənin ifanda. Onun da bir qız balası var, bizim Türkanımız var. Allah bütün balaları saxlasın. O da mənim kimi tək övlad böyüdür. Bilirsiniz, bilmirəm nə dərəcədə hər kəsin balası özünə əzizdir. Hər kəsin Bu mütləq, bu danılmaz bir şeydir. Amma övladı tək böyüdəndə iki tərəfə də yetişə bilmirsən. İki tərəfin də sevgisini verə bilmədiyin üçün bəlli bir nüanslar var ki, orada çox zəif olursan, orada çox gücsüz olursan, çıxılmaz olursan, amma yenə də deyirsən ki, yox, mən bunu bacaracağam və o notlar gələndə artıq sən köklənirsən ora. O bütün film kimi sənin gözünün önündən keçir və bəlli bir duyğular var ki, onu içəridə saxlaya bilmirsən, o üzə vurur artıq. Belə. Ona görə də bəzi şeyləri xatırlayırsan, gözlərin dolur. Nəyi xatırladın? Çətin günlər yada düşür, sevinçli günlər də yada düşür. Onunla bərabər böyüməyim. Mən həmişə deyirəm, Selena doğulandan sonra mənim sevən tamaşaçı kütləsi daha çoxaldı. Çünki onlar əsl Ayanı tanıdılar, mən elə düşünürəm. Analıq hissi mənə elə gəlir ki, hər dünyaya övlad gətirən mən düşünürəm ki, ana və yaxud ata missiyasını daşıya bilməz. Mən elə düşünürəm. Yəni bu his, bu duyğu tamam başqa bir hissdir. Yəni belə bir məsəl var. Bilirsən ki, bir gün sən ondan öncə bu dünyadan köçəcəksən. O sənin üçün, yəni ki, artıq sənin həyatında olmayacaq, amma yenə onun üçün yaşayırsan. Mən elə gəlir ki, valideynlik hissi budur, duyğusu budur. Başqa nə deyim? Zeynəb xanım, gününüz uğurlu olsun. Bəli, sizlə bir yerdə. Necəsiz? Sağ olun, yaxşı olasınız. Səsi artırsaz biraz, mən eşitmirəm Zeynəb xanımı. Zeynəb xanım. Bəli, bəli. Aha, buyurun, biz sizi dinləyirik. Bugünkü dərsi başlamaq münasibəti ilə bütün məktəbə gedən balaları təbrik eləmək istəyirəm. Yaxşı Efir vasitəsilə, həmçinin də öz nəvələrimi. Və ali məktəbə qəbul olan bütün tanıdıqlarımı, qonşularımı, qohumlarımı, hamısını bir-bir adlarını demək istəmirəm, vaxt uzaparmaq istəmirəm. Hamısını təbrik edirəm. Başda da öz uşaqlarım, öz nəvələrim olmaqla İbrahim, Sübhan, Selcan, orta məktəbdə oxuyurlar. Gedib görə bilməmişəm, biraz uzaqda yaşayırlar ona görə. Amma ki, telefondan təbrik eləmişəm. Amma bir onlara telefon açıb dedinizmi ki, baxın, gün orta efirdəyik, baxın Lamiyanın verilişində, indi bu dəqiqə təbrik eləyəcəm sizi, dedinizmi? Onlar məktəbdədirlər indi də. Yox, anasına, atasına deyərdiniz, evdəkilərə deyərdiniz. Ən azı bir eşidərdilər öz təbriklərini. Videoyla ekran kayd eləsin, sonra göstərsin. Mən təşəkkür edirəm. Ay nənə, gözəl nənə. Nə gözəl siz evladları, nəvələri təbrik edirsiniz. Nə gözəl. Və həmçinin də özümün də orta məktəb oxuduğum illər yadıma düşür. Onları da xatırlayıram. Onları da tanıdıqlarım və çoxdan da görmədiklərimi, necə deyirlər, xatırladım. Öz sinif yoldaşlarımı. Onlara da əgər eşidirlərsə, təsadüfən bəlkə də baxırlar verilişə. Onları da salamlayıram. Yaxın rəfiqə olmuşuq. Sinif yoldaşları ilə. Bəli, bəli, bəli. Nə gözəl. Neçənci ildə bitirmisiniz məktəbi? 84-85 belə. Yoxsa 83-84 belə. Maşallah, maşallah. Can sağlıq arzulayıram sizə. Sağ olun, sağ olun. Hamısını bir-bir xatırlayıram. Bütün müəllimlərimi də xatırlayıram. Əgər mümkündürsə məktəbin adını deyib... Əlbəttə, buyurun. Nərimanov rayonu 39 nömrəli məktəbə, onun müəllimlərinə, keçənlərə Allah rəhmət eləsin, yaşlıydılar elə o vaxtda. Dərs deyən müəllimlərə, orada işləyən müəllimlərə də uğurlar arzulayıram. Biz də salamlayırıq buradan Nərimanovda 39 nömrəli məktəbin bütün kollektivini və nə gözəl, sizin də sinif yoldaşlarınız əgər siz eşitdisə, yəqin ki, bir telefon açıb sizi axtararlar. Biz də bunu arzulayırıq. Bizim amma vaxtımızda sentyabrın 1-i məktəb başlayırdı. Nəsə biraz fərqli idik biz. Olur mu, sizə sual verim, Lamiyə xanım? Əlbəttə. Necə olur ki, illər sizin yanınızdan tərs keçir? Yəni, niyə dəyişmirsiniz? Maşallah, Üzərik yandırır. Yox, həqiqətən. Qəlb gözəl olanda mənə elə gəlir. Bilirsən niyə? Çünki heç kimə pislik arzulamıram.
heç kim, hamının yaxşı tərəfini görürəm. Valla. Minimum Mən 20 ürəyimə ildir əziyyət verə tanıyıram mən bilmərəm. Lamiyə xanımı. Bəlkə də çox. Kiməsə... Sən özündən danışır. Sən də üstündən Şahin yay biraz keçirmək. kökəlib, kilo alıbdı, o vaxt çox arıq idi. Amma insanların yaxşı tərəfini görmək lazımdır. Pis tərəfini gördükcə, paxıllıq elədikcə, kiminsə pisini yayanda, ona buna dedikodu eləyəndə, bildiniz belə... Biz etiraf edək ki, bunlar hamısı əksəriyyət üzdə dost kimi görünənlər Yox, deyib. mən Bəla sənə- bundadır. Mənim sözümün nəticəsinə qulaq as. Bax, bunları eləyirsən, ürəyə ağırlıq verirsən, paxıllıq nə qədər hiccə olar, nə qədər paxıllıq olar, ürək əziyyət çəkir. Ürək vurur, yazıq fəaliyyətini zəiflədir, pisləşir, üzün pisləşir, qəlbin pisləşir, qəlbdən gəlir hər şey. Gözlərdir qəlbin aynasıdır, deyilmi? Mütləq. Onu nə qədər Hər şey Səbinə qəlbdən İmanova gəlir. düzəltsə də, indi ondan soruşum. Ona heç bir Nə makyaj qədər kömək Səbinə- eləməz. Hə, Makyaj kömək kömək eləməz. eləyər Səbinə. Yox, əlbəttə. İnsanların Heç bir yaxşı makyaj tərəfini olmasa. Səbinə görmək lazımdır. İnsanlar, niyə biz indi son illərdir ancaq pisi görürük? Bir dənə nəsə bir pis axtarırıq ki, onu yazaq qoyaq Instagrama sevinək. Nöqsanı, Sonra oturub nöqsan. sevinirik. Nöqsanı yazırıq və ya nöqsan yoxdur, onda bir nöqsan axtarırıq. Yazırıq, qoyuruq Instagrama. O adam ki, başlayır söyülməyə, artıq ona pis rəylər gəlir. Xoşbəxtlik hissi gəlir, o Xoşbəxtlik hissi eqoistlərə. gəlir. Amma o içində o hiccə getmir axı. Düzdürmü? O nə olur? Ürək əziyyət versən ürəyə, ürək də sənə əziyyət verir. Yəni biz- Çirkinləşirsən. Biz komanda olaraq elə ondan danışmaq istərdim ki, biz Naxçıvanda olanda bilirsiniz ki, Aha. bizim xüsusi bir heyətlə getmişdik. 25 nəfər Bakıdan getmişdi, səhv etmirəmsə 26 nəfər. 7-8 nəfər də Naxçıvandan qoşuldu bizə. O ümumi olaraq 33 nəfər komanda var idi orada. Amma Bir təyyarə getmisiniz də. Hə, detalları danışmaq istəmirəm, tam o detallara varmaq istəmirəm. Amma bir baxırsan ki, həvəskar çəkiliş, yəqin ki, ora gələn, yəni işi gücü olmayan bir adamlardan biri olub. Baxırsan ki, həvəskar çəkilib və TikToka qoyulur və məqsədli şəkildə hamı da o videonu güya belə bir nəyəsə kəşf verilmiş kimi bizə atırlar. Və baxırsan ki, nə gizlənir axı bunun arxasında? Mən sənə deyim. Bax, o boyda heyətlə, 35 nəfərlə, az qala bir təyyarə adamla Naxçıvana getmisiniz. Bəli. Naxçıvan kimi gözəl şəhərə getmisiniz. Orada o kollektiv, o qədər böyük səhnədə çıxış eləmisiniz. Mən o səhnəni çox yaxşı tanıyıram, çünki bir neçə vaxt öncə, bir il öncə də biz orada çıxış eləmişik. O qədər çətin iş görmüsünüz. Heç kim ondan yazmadı, düzdürmü? Doğrudur. Amma bir xırda bir nəysə nöqsanı tapdılar, amma hamı onu göndərdi də. Heç kimsə göndərmədi ki, nə gözəl iş görmüsünüz. Bir dənə Reklamdan sonra. Reklamlar. Baxaq. Verilişin sponsorları F Group Construction, gələcəyinizin doğru seçimi. Tam Store Marketlər şəbəkəsi. Sleep Baby uşaq bezləri. Deniz Wedding, özəl gününüzün seçimi. Günorta efirdəyik. Reklamlar bitdi əziz dostlar. Mən isə sponsorlarımıza təşəkkür edəcəyəm. Çünki bizim sponsorlarımız var. Sleep Baby uşaq bezləri. Sizə balaca mələklərimizin ən yaxın dostlarından danışacağım. Körpələrimizin rahatlığı və sağlamlığı hər bir valideynin arzusudur. Elə buna görə də illərin etibarlı seçimi Sleep Baby-dir. Sleep Baby uşaq bezləri, yanlardakı elastik bantlar övladlarımızın inkişaf dövründə rahat hərəkət etməsi üçün tam əlverişlidir. Nəmi daha yaxşı hopduraraq körpəmizin dərisini tərdən, bişməcədən qoruyur və bədəndə səpkinin yaranmasına mane olur. Sleep Baby körpəmiz xoşbəxtdirsə, ana da xoşbəxtdir. Sleep Baby. Nəm salfetləri də var. Ətirli, meyvəli, gigiyenik nəm salfetləri görürsünüz efirdən. Apteklərdən və marketlərdən əldə edə bilərsiniz. Sleep Baby bizim sponsorumuz. Sevginin ən saf anı toy günüdür. Hər gəlin özünü bu gündə əsl nağıl qəhrəmanı kimi hiss edir. Gözəlliyin, zərifliyin və zövqün ünvanı Deniz Wedding Azərbaycan. Unutmayaq ki, dostlar, Deniz Weddingdən gəlinlik kirayə edən hər xanıma gəlin bəzəyi Camilla Beauty-dən hədiyyə olunur. Həyatınızın ən unudulmaz günü üçün xəyallarınızdakı gəlinlik burada sizi gözləyir Deniz Weddingdə. Çünki bizdə hər gəlin bir nağıl qəhrəmanıdır. Ünvan Xocalı prospekti 29, əlaqə nömrələri 050 424 07 70. Bəli, təmir tikintiyə ehtiyacınız varsa F Group Construction. F Group arzularınızı reallığa çevirən ünvan. Təmir, tikinti, dizayn və mebel
İşlərində müasir yeniliklər təqdim edir. Evinizdə və ya ofisinizdə gözəllik, rahatlıq və keyfiyyət bir arada istəyirsinizsə, doğru seçim. F Group Construction. Zövqünüzü əks etdirən interyer, uzun ömürlü mebel və mükəmməl tikinti işləri üçün seçiminiz F Group Construction. Əlaqə telefonları 055 666 88 88. Təmir tikinti işləri üçün F Group Construction yolunuzu gözləyir. Tam Store Marketlər şəbəkəsi. Bir günümüz qaldı. Sabah son gündür. 3-16 sentyabr. Bütün Tam Store'larda yayın son fürsətləri kampaniyası davam edir. Seçilmiş yüzlərlə qida və qeyri-qida məhsullarında möhtəşəm endirimləri sizi gözləyir. Tam Store Marketlər şəbəkəsinin hal-hazırda Bakı və regionlarda 70-dən çox mağazası müştərilərinə xidmət göstərir. Kampanyalardan xəbər tutmaq üçün Tam Store mağazalar şəbəkəsini sosial şəbəkələrdən izləyə bilərsiniz. Mağaza filialları 24 saat fəaliyyət göstərir. Tam Store, tam istədiyiniz market. Sabah son gündür. Bütün məhsullara endirimlər var. Yayın son... Könül mülkünün varın akşı var, ellerin sevgili yarın akşı var. Ey könül mülkünün varın akşı var, ellerin sevgili yarın akşı var. Vəsvedim bir canan kimi, sarılıp boynuna mehriban kimi. Mən səni vəsvedim bir canan kimi, sarılıp boynuna mehriban kimi. Göyündə ulduzlar sayrışan kimi, göyündə ulduzlar sayrışan kimi. Ey könül mülkünün varın akşı var, ellerin sevgili yarın akşı var. Ey könül mülkünün varın akşı var, ellerin sevgili yarın akşı var. Qoynuna gül üzlü şux nigar gəlir, müjdə ver bülbülə ilkbahar gəlir. Qoynuna gül üzlü şux nigar gəlir, müjdə ver bülbülə ilkbahar gəlir. Qızlar bulağına nazlı yar gəlir, qızlar bulağına nazlı yar gəlir. Ey könül mülkünün varın akşı var, ellerin sevgili yarın akşı var. Ey könül mülkünün varın akşı var, ay balam, ellerin sevgili yarın akşı var. Səndə tarixlərin çox nişanı var, hər daşın köksündə ox nişanı var. Səndə tarixlərin çox nişanı var, hər daşın üstündə ox nişanı var. İndi nə sultanı var, nə də xanı var. İndi nə sultanı var, nə də xanı var. Ey könül mülkünün varın akşı var, ellerin sevgili yarın akşı var. Ey könül mülkünün varın akşı var, ellerin sevgili yarın akşı var. Ey könül mülkünün varın akşı var, ay balam, ellerin sevgili yarın akşı var. Ey könül mülkünün varın akşı var, ellerin sevgili yarın akşı var. Ay, təşəkkür edirəm. Bəli, Əlbəttə bəli, ki, bəli. çox təşəkkür edirəm. Rəqs qrupunu bir təqdim eləyək. Mənim rəqs qrupum, mənim gözəllərim, mənim yaraşıqlılarım, ən əsas da bizim Sabina xanım. Aha. Onların xoreoqrafı, Rassa dans qrupu. Doğrudan da qısa müddətdə o qədər gözəl bir-birimizə anladıq ki, Naxçıvanda da bu uşaqlar idi. Bəli, Naxçıvana da Maşallah. getmişdik 13 nəfər heyətlə. Maşallah, Bəli. alqışlayıram sizi. Çox sağ olun, var təşəkkür olun. edirəm. Sizə gül düşür. Sizə bir çiçəklər, Ayan xanım. Növbəti rəqslərə hazırlaşın mənim uşaqlarım. Uşaqlar Keçin. hazırlaşsın. Mənsə
Ağ çiçəyim göndərib. Canım. Bu çiçəklər sizin üçündür. Bu gözəl Təşəkkürlər, nəğmələrə, ifalara görə, təşəkkürlər, bu Lamiyə gözəlliyə xanım. görə. Çox sağ olsun. Ağ Bəli. çiçəyim də bizə doğma olan Təşəkkür bir edirəm. məkandır. Təşəkkürlər. Hacıya Diqqətiniz üçün. çox böyük təşəkkür edirəm. Hər qonağımıza göndərməsələr də əsas qonaqlarımıza çiçəklər gəlir. Bəli. Doğma məkandan doğma insana göndərirlər də. Bəli, minnətdaram. Təşəkkürlər, Bir daha çox sağ təşəkkürlər olun, var ağ olun. çiçəyim, Diqqətiniz gözəl üçün. çiçəklərə görə. Naxçıvandan seçmişkən o bizim komandamızın, dostlarımızın da istədim adlarını çəkək. Aha. Bizim komandada aparıcımız, dəyərli dostumuz Eldəniz İsrailov idi. Əslində bugün efirdə olmalıydı. Sadəcə onun da atasının ad günü idi. Dünən Qubadadır. Görürsünüz? Buradan salamlayırıq onu. Təbrik edirik. Səs Sənin mamanı rejissorumuz- da təbrik Sağ ol. edirəm. Könül xanım Kərimovanı da, Brilliant xanımı da. Bugün özəl insanların özəl günüdür. Hər birinə can sağlığı arzulayıram. Və Məhəmməd Kərim bizim komandanın dəyərli əməkdaşıdır. Vuran ürəyi. Vuran ürəyidir. Bütün Naxçıvan Məhəmməddən danışırdı. Onun necə təşkilatçılığından, koordinasiyasından Sərxan Baxşəriyev bizim dəyərli səs rejissorumuz. Maşallah, Sabina xanımın özü. Emin Mustafayev çəkiliş qrupu ilə bütün videoqraf heyəti, Muxtargil, Sabina xanım İmanova, bizim Naxçıvanda da Bir dənə mən Kərimimiz də getməmişəm. var idi. Hamı gedib oraya. Bir dənə mən vallahi olmamışam. inanın, doğrudan da Necə inşallah pisindən danışa inşallah bilməmişdim. növbəti artıq konserti mənə elə gəlir siz başda olmalısınız ki, hər şey İnşallah. daha fərqli keçsin. Yox, bilirsiniz, köməyi ilə. ümumiyyətlə təşkili iş orada onu çəkmək, göstərmək və ya yaxşını görməyib pisi görmək, təbii ki, bunu bu cür görmək istədilər. Ona görə də bu şeylər elədilər. Amma təşkil iş, bax, getmisən komanda ilə. Bəli. Böyük bir komanda Şahin. Yəni səhnə Getmisiniz. performansı Hər şey üçün nələr kliplərdən lazım idi, göründü, biz hər bir şey etdik. rolikdən göründü ki, hər şey çox yüksək səviyyədədir. Doğrudan da o cür. Demək ki, müğənni və müğənninin komandası tərəfdən heç bir axsaqlıq yoxdur, problem yoxdur. Əgər orada adam az olub, çox olub, o təşkilat işləyir. O nə Ayana, nə Şahinə, nə Məmmədə, nə Sabinaya, nə Lamiyə bunun aidiyyatı yoxdur. Doğrudur. Burada iki cür təşkilatçılıqdan söhbət gedir. Sizin təşkilatçılar lazım olanı eləyiblər, gəlib çıxıblar yerindədirlər. Oradakı təşkilatçılar, mən buradan bir daha salamlayıram, yəqin hardasa bir səhv buraxıblar ki, yəni ora deyək ki, bir 20 min adam yığılmayıb, 10 min adam Tədris yığılmayıb, ilə bağlı 500 adam yığılıb. Yerə biz konsert, yəni ayın 15-dən sonra təyin olunsaydı. Əslində bəli, biz Bir tarix də mən onu dəyişikliyi- deyəcəkdim ki, vaxt düzgün seçilməmişdi. Doğrudur. Bu da təşkilatçının Bu da bizim səhvidir. bir qüsurumuz olsun. Çünki Yox, bu sizin yox, təşkilatçının səhvi. Təşkilatçı deməli idi ki, avqustun 15-i, 10-u Naxçıvanda doğrudan şəhər Hamı gəzməkdədir. Sabina xanım da danışsın. Şəhər boş idi. İnanın ki, şəhər bomboş idi. Hətta mən dedim ki, zaten Naxçıvanda həyat yəni stabil və sakit keçir. Bura bu regiondur, belə bir bölgədir. mənim əzizim, Və konsert üçün may ayı getməliydiniz. bu da bizim səhvimiz Bu da belə. olsun. Burada və məndən sizə təcrübəmiz gəlsin. olsun. Soruşmamısınız deməmişəm. Gərək soruşsaydınız Gəlin, gəlib biz hər şeyi soruşacağıq. Amma Nöqtəsinə virgülünə bu qədər. qədər yüksək hazırlığın qarşısında dostlarım, həmkarlarım, yaxşını görmək lazımdır, yaxşıdan demək lazımdır, bir təşəkkür eləmək lazımdır. Bir gözəl xanım çalışıb öz üzərində, konsert hazırlayıb, mahnılar oxuyub, paltarlar hazırlayıb, Naxçıvana qoyulan qiymət idi, verilən qiymət idi. Doğrudur. Getdiyin yerə verilən qiymət idi. Çox gözəl idi. Hər şey çox Təşəkkür yüksək edirəm. səviyyədə Bizə idi. deyirdilər Bir də ki- ki, üzr istəyirəm. Bir də ki, 500 nəfər qulaq asdı o konsertə. 20 min adam qulaq asdı. Heç Zaten fərq Həyatda eləməz. beş nəfər Əsas odur olsun. ya da 5 nəfər qulaq asdı. Əsas odur siz oradaydınız. Bəli. Vaxtında başladınız. Bəli. Vaxtında konserti bitirdiniz. Bəli, Gözəl bəli. oxudunuz. Doğrudur. Planları, kadrları çəkiliş, yəni aldınız, lentə aldınız. Hətta Bundan Naxçıvan gözəl. televiziyası konserti çəkdi. Konsert olaraq yayımlayacaq inşallah sentyabrın sonlarında. Yəni bu bizim üçün böyük uğurdur. Ki hər Böyük şey işlər dövlət görmüsünüz. nəzdində oldu və bu mənim üçün bir müğənni üçün və onun komandası üçün böyük bir uğurdur. Yəni söhbət orada bizim tək komandada hətta məsələn Sabina xanımın işi deyil bu, amma heç kim qocunmurdu türklər demiş. Təbii. Hər kəs artıqlamasıyla çalışırdı ki, səhnədə geyimlər vaxtında dəyişilsin, saç düzümü vaxtında düzəlsin. Düzdür. Yəni, biz Şahin- əlimizdən gələni etdik. Nəsə deyirdin? Yox, mən bir şey vurğulamaq istirdim ki, biz konsert öncəsi son dəqiqələr idi. Mən qalxdım Ayan xanımın kulisinə. Dedim ki, yəni istəmirsinizsə biz konsertin vaxtını dəyişə bilərik, ertələyə də bilərik.
O mənə dedi ki, mən 5 nəfər də olsa Mütləq çıxıb səhnədə ifa eləyəcəm. O vaxtı dəyişməz. Çünki bilirsiniz, Müğənni vaxtı Allah dəyişməyə Pugaçovanın çox gözəl sözü var. Önəmli olan mənim üçün 10 nəfər, 5 nəfər, yəni Ora gələn tamaşaçıdır. Önəmli olan mənim üçün ora gələnlərdir. Gələn tamaşaçı. Bəlli anlaşılmazlıq oldu. Bu da bizim belə deyək də bir təcrübəsizliyimizə verin. İnşallah bundan sonra bizim üçün dərs olar. Daha bütün kurasiyanı öz əlimizə alıb Xahiş edirəm, öz işimizlə prodüserlər məşğul olarıq. mənə zəng vursunlar. Mütləq şəkildə. Nə qədər bizim Mütləq Naxçıvanlı dostlarımız bizə zəng vurublar ki, bəs niyə bizə demədiniz? Xəbər niyə yoxdur. bizə Düzdürmü? Heç demədiniz? kimin Xəbər xəbəri yox. yox. Heç bizim də Piyarişi- xəbərimiz yox idi. Doğrudur. Mən nə Piyarişi vaxt çox- bildim? Sentyabrın 1-i bizim açılış mövsüm açılışımız idi. Dedim Ayan xanım, dedilər Ayan xanım Naxçıvanda konsertdə olacaq 29-sunda. Bax onu da bildim. Amma belə əslində bilməli idi. Pressa da bilməli idi. Naxçıvan da bilməli idi. Amma Bakıdakı bütün pressa Hə, və biz PR-ı jurnalist dostlarım çox Bakı sağ üzərindən olsun. elədik. telefon Eləmişdik. xəttində Pəri xanım var. Pəri xanım, xoş eşitdik sizi. Alo. Lamiyə xanım, Bəli. xoş gördük sizi. Qonaqlarınızı salamlayıram qızım. Çox təşəkkür edirəm. Biz də sizi salamlayırıq. NTV-yə təşəkkür edirəm ki, belə gözəl müğənniləri sən efirə dəvət eləyirsən mənim Çox qızım. sağ olun. Siz də gözəlsiniz. Mənim Ayan qızım da. Canım. Necə var, qoy elə də davam eləsin mənim qızım. Maşallah, maşallah. Var olun. Sənin tamaşaçıların əvvəlcə öz qızlarını təbrik eləməkdən əvvəl sənin qonaqlarını salamlamalıdırlar, mənim qızım. Mən razıyam. Sənə çox təşəkkür edirəm, Lamiyə qızım. Bəli. Ayan necə var elədir. Gözəlliyi, necə var qoy elə də davam eləsin mənim Sağ qızım. olun, Baş üstə. əllərinizdən öpürəm. Çox sağ İnanırsınız ol, bir mənim müğənni balam. üçün Mən çox önəmlidir ki, NTV-yə məni yaşlı təşəkkür nəsil edirəm. daha çox sevir. NTV Bəli. kanalına biz bağlanmışıq. Canım. Bilirsən mənim qızım, biz də tamaşaçıyıq, mənim 70 yaşım var. Maşallah. Bizi gözümüzü yoran müğənniləri heç vaxt çağırmayın. Baş Siz üstə. özünüz bilirsiniz, gözü yoran müğənnilər bir ATV-dədir, bir sonra baxırsan qonaq canlıda, sonra bax, axı elə olmaz qızım, biz də baxırıq sənə qurban. Pəri xanım, onlar da dostlarımızdır. Əlbəttə, Onlar da dəvət eləyirlər. Amma bir Eyvah. gündə 3 dəfə eyni adama adam baxmaq istəmir, sənə qurban. Razıyam, razıyam. Düzdür, doğrudur. Bu tamaşaçı fikridir. Mən sizə təşəkkür edirəm. edirəm. Öz qızını özü kimi böyütsün, özünə oxşasın. Ona əlavə heç nə lazım deyil. O çox gözəl qızdır. Ürəyim Ay, sizə Pəri qurban xanım. olsun. Haysan. Siz hardan zəng vurursunuz? Mən Nərimanov rayonundan Bakıdan. Duyun Nərimanov rayonu bizə daha çox baxır. Mənim rayonumda ora. Hə, Bakıdan zəng vururam. Maşallah. Mən hansı kanalda olsun, yəni ayağını çox nadir hallarda görürük. Canım. Hansı kanalda olsa mən ayağını tuturam, Bir də tapıram 6 aydan qızım. sonra görəcəksiniz. Çünki Yəni axırıncı gözüm efirimiz yorulan sözləri biz Canım. eşitmək istəmirik. Canımsınız. Lamiyə sənə qurban. Sən Çox çox təşəkkür. qəşəng veriliş aparırsan. Bəzi verilişlər var Lamiyə. Yəni mən ona qarışmıram. Hə, sənin atan ölüb, indi dirilib gəlsəydi sən ona nə deyərdin? Axı belə sözlərlə bizi yormasınlar da, sənə qurban. Jurnalistdir o axı. Yəni daha ölüb, da Allah rəhmət eləsin. Hamımızın atası anası ölüb, biz də öləcəyik da sənə qurban. Yaxşı Lamiyə, qadan alın, vaxtınızı çox almıram. Mənim Ayan qızıma, oradakı Canım. qonaqlara bir də təşəkkür edirəm. Çox sağ ol qızım. Mənim də 4 oğlan nəvəm, bir dənə qız nəvəm. Qız nəvəmi çox istəyirəm. Maşallah. Allah Başın var saxlasın. olsun, sənə qurban. Allah sizdən razı olsun. Lamiyədinin o gözəlliyini Allah qorusun. Çox təşəkkür edirəm. Bizə baxın. Hər gün Sağ saat olun, 2-dən qadın. 4-ə kimi. Elə axşam da sizə baxırıq gün. Ay sağ ol, MTV-yə baxın. MTV-yə baxırıq qızım. Əhval-ruhiyyəni bizdən alacaqsınız. Kliplər, çox sağ ol, musiqilər, qızım. verilişlər, hər şey Pulla bizdə. əldə olunmayan Təşəkkür edirəm. yeganə sevgidir, Vallahi, tamaşaçının sevgisi. Bəli, tamaşaçı sevgi. Onu Doğrudan da o gün bir belə deyək də video paylaşmışdım. Bir belə deyək də qazıntı işləri aparılırdı bizim həyətdə. Dedim ki, bəs buranı bağlayıblar. Bəs mən necə keçəcəm? 2 dənə bir yaşlı belə deyək də müəllim Qızım buradan keç, buradan yol var. Deyirəm çox sağ olun dayı, çox sağ olun deyir. Bu bizim hörmətli Ayan xanım deyir. Yəni yaşca məndən çox böyük insanlardır. Və bu bir müğənni üçün doğrudan da böyük uğurdur. Yəni səni o yaşda olan o yaşın nümayəndələri sevməyi və hörmət bəsləməyi bu müğənninin valla uğurudur. Deməklə Uğurudur, mən əlbəttə doğru ki. yoldayam. Düz. Yəni o danışdığımız, o yorumlar, şərhlər
Mən valla umurumda deyil. Doğrudan umurumda deyil. Artıq hər şeyi boş buraxmışam. Razıyam. Nə deyim sənə? Yəni çünki başqa yolumuz yoxdur. Yazırlar, bir danış da. Danış Nə da. danışmaq istəsə bu. Mən zapis eləyirəm. Danışın. Sabina xanımdan da bir danışın. Ayan, doğum günün oldu, mən də gəlmədim. Yox, siz də gəlmədiniz deyil. Yo, dayan Necə oldu? görmədim. Sağ olsunlar, üzəriniz Şahin, bax, Mənim üzər- üzərimə atılır o söhbət. Amma necə oldu? Siyahın hardaydı? Siyahı artıq son Deməli, mən siyahılar. qoy Biz başdan Aha, danışım. Doğum başlayaq. günü mənə telefon gəlir saat 8-də. Ayan deyir ki, hardasan? Harda qaldın deyirəm Deyirəm sən. ki, mağazindəyəm. Deyir ki, mənim ad günümdür. Deyirəm, mənə deyən olmayıb, dəvət eləyən o verir. Dur, indi gəl. Deyirəm ki, valla mənə deyən olmayıb. Məndə mağazində adam necə olar? Nətər gəlim? Mənə kulisdə dedi ki, sən Lamiyə xanıma dəvət eləmişsən. Dedim, Oradan da Elə dostlarım baxdı, Aza bu xanım zəng eləyib ki, neçədə gəlirsən? Deyirəm, hara? Deyir, Ayan ad gününə. Aha, bu getdi. İndi Ayan mənə deyir ki, Şahin sənə deməyib, deyirəm, yox. İndi bilmirəm Ayana hisslənim, bilmirəm Şahinə hisslənim. yo, mənə zəng vurub istəndiniz. Səhərisi günü. Bilirsiniz, mən həyatımda ilk dəfə idi ki, böyük məclis keçirdirdim. Öz ad günümü keçirdirdim. Mən hər il olmuşam deyə, hər zaman yəni, olmuşam o bizim deyə. Mənim üçün çox onlar belə hamısı böyükdür. özəl, belə deyək də, ətraf. Hər Bəli. zaman yanımda olmusan və buna görə də sənə doğrudan da dərin təşəkkürümü bildirirəm. Çünki mənim özəl hər zaman məclislərimdə elə sən başda olmusan. Sadəcə bu böyük bir məclis, bunun həyəcanı, bəlli bir komanda var oradakı. Deyirəm ki, baxın, hə, deyin, yadınızdan çıxmasın. Çünki elə işlər var ki, insan artıq öz öhdəliyinə götürür və belə deyək də bir yaddaşdır da bu. Orada bir zamыкание olur da bir-birinəsə bir cərəyan baş verir. Mənə də telefon Sən gəlmişəm, deyirəm, açdılar sən ki- hardasan, dur, gəl tez elə. Hə, mənə də səhərsi günü bir neçə dostlarımızdan telefon açdılar ki, yox uydum, nəsə olub, nəsə problem var. Dedim, heç vaxt. Heç vaxt. Yəni mən birincisi öz dostlarımı heç vaxt heç kimə dəyişmərəm. Dost demişəmsə onlar mənim dostlarımdır ömürlük. Ola bilər sözüm olar, danışaram, söhbət o dostlararası sözsüz olmaz, amma heç Ayanla da sözümüz olmuyor. Doğrudur. Yəni adamla heç bir söhbətim mənim heç bir problem. Mən çalışıram dostlarımla həmişə o sərhəddi saxlayım və Pərdə məsələsi çox telefon önəmli. xəttində qonağımız var, daha sonra danışacağam. Maşallah. Sayat xanım, Bəli. salam əleykum. Sabahınız Salam xeyir deyəcəkdim əleykum. sizə, amma günorta Yaxşı. efirdəyik. Biz sizi salamlayırıq Lamiyə xanım. Çox gözəl veriliş aparırsınız. Qonaqlarınız da çox gözəldir. Nə qəşəng təriflər Xüsusilə gəlir. Ayan xanımı biz çox istəyirik. Bakının Ramana kəndindən zəng. Ay, nə maşallah. gözəl. Bəli, bəli. Salamlar Ayan çatdıraq xanım Ramanaya. Çox sağ ol. Ayan xanım çox gözəl müğənnidir. Xüsusilə onun Nadir Qafarzadə ilə olan duetləri hamısından Mən elə gözəldir. təsvir edir o duet. Elə Düzdür. istəyərdik Allah ki, sizi Ayan var xanım eləsin. təzədən Nadir Qafarzadə ilə duet Oxusunlar. oxusun. Bəli, bəli. Mən də buradan təklif eləyəcəm. Bəli, bəli. Düz deyirlər. Bu məndən əvvəlki tamaşaçı dedi ki, o biri müğənnilər bizi yorub həddindən artıq. Belə gözəl müğənniləri, Ayan xanım kimi müğənniləri Canım biz çox mənim. istəyirik. Həmişə də istəyirik ki, elə müğənniləri dəvət eləyəsiniz. Çox təşəkkür eləyirəm. Baş üstə. Sizə də təşəkkür edirəm. Elə Ayan Lamiyə xanımı xanım, da Sevginin çox qarşısında istəyirik, ancaq baş salamlayırıq. əymək olar. Var olun Çox hamınız, minnətdaram hər Çox sizə. biriniz. sağ ol. Çox Sağ sağ ol. olun. Sizləri Təşəkkür var edirəm eləsin. zənginizə Çox görə. sağ ol, Bizə baxın. Çox sağ ol. 484 24 bizim canlı efir telefonumuzdur, nömrəmizdir. Zəng vurun, arzularınızı deyin. yəni Bütün nə xanımın gözəl zənglər ulduzluğu var. var da, yəni gəl etiraf edək ki, Xanım şou adamıdır. bu qız nə Xanım addım show business atır, bəli. hamı ondan danışır. Yerində deyirəm, dostumuzdur İsa Şükürov, salamlayırıq. İlk verilişində qonaq olduq. Yəni keçən həftənin birinci İsa'ya günü idi. çoxlu salamlarımı çatdırıram əziz dostuma. Dəyərli dostumuz. İlk Yəni, verişdən də qəşəng də reyting yıldız. Bəli. Reyting Ayhan xanım. veririk biz. Reyting veririk. Bəli, biz reyting veririk. Çünki İsa da mənim dostumdur və dedi ki mənə ki, Ayan, o birisi kanalda da ilk qonağım sən oldun və mənim üçün çox uğurlu oldu və istəyirəm bu dəfə də mən hər zaman dostların yanında, necə yanındasın. ki sən, eləcə də mən zamanında mənə dost kimi addım atıb və arxamda dayaq kimi olan insanlar var ki, mən dost siyasını hər zaman sadalayanda, burada tək sənin efirində deyil, kənar efirdə də hər zaman Lamiyə Ələkbərovada deyirəm. Çünki rahatam ederim. və sənin dostluğundan arxayınam.
əminəm. Özümə necə güvənirəmsə, o cürdə bil ki, sənə güvənirəm. Ən vacibi də budur. Və rahat olduğum yerdə rahat oluram. Bilirəm ki, oradan başqa bir şey çıxmayacaq. Və İsa'da da o cür oldum. İsa'ya uğurlar arzulayıram. Yalçına da uğurlar arzulayıram. Yalçına da uğurlar. Yəni bütün efir sezon artıq başlayıb, efirlər, yeni verilişlər, yeni proqramlar. Hər kəsə uğur arzulayıram və çalışın, mənim bir məsləhətim ola bilər. Yəni insanın bir özəli var və öncədən sənə deyilirsə ki, baxın ha, bu mövzuda suallar verilməsin. Onu anlayırsınızsa, əgər dost deyiriksə, mənə elə gəlir ki, o addımları atmayacaqlar bundan sonraki efirlərdə. İstədilər, bu sosial şəbəkədə yazılan bəzi şərhləri oxuyuruq. Yəni elə bil ki, qalmaqal görmək istəyir bizim izləyicilərin bəziləri. Mən çünki əksəriyyətdən danışa bilmərəm. Çünki nəyə görə? Çox istədilər ki, Nadir Qafarzadə ilə Ayan arasında o dava, nə bilim, o söz-söhbəti böyüdüb pikətdə çatdırsınlar. Nə Nadir. Amma Ayan xanım sustu. Nə Nadir elə adamdır, nə Ayan belə adamdır. Yəni başa düşdün nə demək istəyirəm? Nə Nadir qalmaqala gedəcək, nə də Ayan qalmaqala gedəcək. Çünki onlar uzun illərin dostlarıdır. Və o duetlər ki, indi tamaşaçı eşitmək istəyir, görmək istəyir. O duetləri çox gözəl yaradıblar. Bundan sonra da duetlər olacaq. Heç bir problem yoxdur. Yəni, amma bir izləyici elə bir onu istəyir. Bəs mən deyirəm ki sənə, mən ad gününə gəlməmişəm. Onun səhərsi günü neçə nəfər mənə zəng vurar ki, nəsə demək istəyirsən, de yazıq. Bu neçə adam zəng eləyər? Niyə mən deyirəm ki, Şahinin günahıdır, zəng eləyin, Şahin deyəcək. Zəng eləyir. Başa düşdünmü? Yəni, bu hər şeydən bir qalmaqal yəni. Dost odur ki, sənin səhvində də düz axtarsın. Əlbəttə ki. Adil bəy, gününüz uğurlu olsun. Salamla məni, qardaş. Çox sağ olun. İlk növbədə sizi salamlayıram, qonaqlarınızı da salamlayıram. Çox sağ olun, təşəkkür edirəm. Buyurun, biz sizi dinləyirik. Verilişimiz düşərli olsun. Sağ olun. Uğurlar və arzulayıram sizə. İstərdim mən qızım Səyyarə müəllimədir, gəlinim Leyla müəllimədir. Onların ilk dərs ilini təbrik edeyim və bütün müəllimlər və şagirdləri həmçinin. Nə gözəl, Adil bəy. Sizin ailəniz müəllim ailəsidir. Mən buradan salamlayıram, təbrik edirəm sizin də adınızdan, öz adımdan da. Uğurlar arzulayıram. Müəllim çox müqəddəsdir, müəllim mənim üçün. Müəllim adı. Mən nə deyim, Ayan, deməli, uşaq gəlir evə, indi uşaqlar böyüyüb də, çox üzr istəyirəm böyüklərdən. Təşəkkür edirəm Adil bəy. Uşaqlar gəlirdi, deyirdi ki, müəllim mənə filan söz dedi, dedim, sakit, günah səndədir. Bilmirəm, heç soruşmurdum vəziyyət nə olub, müəllim nə deyib. Elə müəllim adı gələndə deyirdim, bir də müəllim adı çək. Müəllim hər halı ilə düzdür. Neyniyib, söz deyib sənə, biraz səsin qaldırıb sənə və ya nə bilim, belə bir deyib ki, çəkil o tərəfə, müəllim hər halı ilə düzdür. Bu mənim fikrimdə, Ayan fikri o deyil. Mən deyirəm ki, yox. Əslində bilirsiniz, hər bir sahədə belə deyək, problem yaşanır. Müəllim olsun, həkim olsun, müğənni olsun, aparıcı olsun. Önəmli olan, mən hər zaman deyirəm, hər bir sahənin problemi olduğu kimi, kim olursan ol, birinci insan ol. Düzdür, təbii ki. Nə olursan ol, insani keyfiyyətin və vicdanın olmalıdır. Mən hər zaman qızıma bir söz demişəm və deyirəm də hər gün, sən özün yaxşı bilirsən, anlayırsan hər şeyi, artıq o yaşdasan və haqqın tapdalandığı yerdə haqqını tələb et. Əgər sən bu dərsə hazırlaşmamısansa, tamam, müəllim haqlıdır. Yox, əgər sən bu sualın cavabını bilirsənsə, deyirlər ki, Selyana məsələn bu sualın cavabını vermədi, sən denən ki, mən bilirəm. Yəni, haqqını tələb etməyə çalış. O heç. Bacardığın qədər. Amma yenə deyirəm, ən məsuliyyətli işlərdən biri də elə müəllimlikdir. Evdən çox uşaqlar məktəbdə olur. Çünki bugünkü gündə yaşadığımız həyat tərzi, yaşadığımız rutin həyat qayğılarla, problemlərlə doludur. Bütün insanları başa düşmək lazımdır. Çünki hər kəs əsəb keçirir, həyəcan keçirir və bəlli bir öz həyat, ailə qayğısı var. İnsanları anlamaq lazımdır. Sadəcə o insanlar da belə deyim, əsəblərini,
cilovlasın, işlərinə yansıtmasın. Ətrafımda olan Şahin bəy, Sabina xanım, hər zaman deyirəm, nə olur olsun, bayaq bizim rəqqaslarımız gəlib, Sabina xanım, rəqqasların xoreoqrafı görəməyə canlıdır. Deyirəm, hər bir işdə force major ola bilər. Önəmli olan keyfinizi yaxşı tutun. Yansıtmayın. Pozitiv ab-hava. Heç kəsə yansıtmayaq ki, efirimiz də gözəl keçsin. Mən razıyam. Yəni belə. Mahnı Bir istəyirəm. sual vermək istərdim ki, yaxşı müğənniləri biz Sabina görürük də. buradasan. Sabina qulaq asın. Danış da bə. Ekran arxasından Elbrəm verilişə baxıram. Hə, bə danış, bir sual verin də. Yox, sualım mən istəyirdim ki, Buyur, baxın müğənilər arasında hər şeyi biz müzakirə edirik də. Bəs bu vizajistlər arasında necədir? Yəni rəqabət, sağlam rəqabət var. Sağlam rəqabət var. Niyə yoxdur ki? Yəni sağlam rəqabət bütün sahələrdə var. Amma Bir də mən nəyə heç demək kimdən istəyirəm? prosta Mənə bir şey rəqabət maraqlıdır. aparmıram. İndi əksər vizajistlər make-up eləyirlər, bəzəyirlər, xüsusi aparıcı olar, müğənni olar və bir də götürürlər o etdikləri make-up'ı hansı proqramla çəkirlər. Bu nə dərəcədə düzdür? Əgər o bu öz Sabina işinin özü bunu elə etmədiyi üçün o suala cavab vermək ona çətin. nə dərəcədə real Yox, yəni görsənir mən bu? görürəm də, arada biz də istifadə edirik. Ona görə yox ki, yəni bu normal bir şeydir. Biz proqramla çəkmirik, biz olduğu kimi çəkirik, amma üstündən yüngülvarı əl gəzdiririk. Bu da nə Niyə ilə gəzdirirsiniz bağlıdır? ki? Baxın Lamia xanım, yəni xanımların Hələ əksəriyyətinin niyə gəzdirirsiniz? üzləri problemlidir. Yəni bunu kosmetoloqa müraciət edib müalicə etdirməkdənsə istəyirlər ki, biz üstündən mal alayaq, qoy belə deyim. Amma bunu da istəyirlər biz gözəl ortaya çıxardaq ki, bu sızanaq görsənməsin o. Biz rəngi örtə bilərik, amma şişkinlik varsa biz onu necə içəri sala O bilərik? artıq qrimdir. Bəli. O qrim də ancaq Yəni, televiziyada və Ona görə filmlərdə olur. yüngülvarı əl gəzdirmək normaldır. Bir də istəyirik ki, işimiz səliqəli görsənsin. Bu bizim portfoliyamızdır. Bu bizim əl iş. Tək məndən söhbət getmir. Bütün vizajistlərdən söhbət gedir. Nəyisə nümayiş etdiririksə, biz gözəllik sahəsində çalışırıqsa, istəyirik hamısını gözəl təqdim edək. Və salam. Xanımların da üzlərisi artıq bizim yəni kosmetoloqa aid olan bir şeydir. Biz heç nə edə bilmərik. Çox təşəkkür edirəm dolğun, gözəl cavaba görə. Amma İfadənizin başqa sualları da var, verəcəm. rəqqaslar hazırdır. Biz Danışın. nə oxuyacağıq? Sev məni. Sev məni. Bəli. Amma bunu reklamdan sonra edəcəyik. edək. Reklamlardan sonra Reklamdan sonra. bizi dinləyin, baxın bizə. Verilişin sponsorları F Group Construction, gələcəyinizin doğru seçimi. Tam Store Marketlər şəbəkəsi. Sleep Baby uşaq bezləri. Dəniz Wedding, özəl gününüzün seçimi. Günorta efirdəyik. Bir gün gələr görərsən sənin olacaq. Dünya qopmaz yerindən qadan alacaq. Çovğun boran qasırğa tufan qoparıb əlindən tutacağam sənin olacağam.
Çox sağ olun, çox qəşəng idiniz. Konsertin Onlardan çox mən heyecanlanıram. Çox qəşəng idi, çox gözəl idi. Bu bəstəsi kimin idi? Belə deyim də, bu sev məni xatırlayarsınız. Ella Rubençik müğənnimiz var idi, Ella. Onun ifasında illər öncə, bəlkə də 20 ildən Ona çox görə da mahnı artıq. mənə çox tanış gəlir. Bəli, bəli. Bildiyim qədərilə sözləri bizim Yusif Ağayev'indir. 106 Elə 106 FM-dən. FM-in Həmkarımız Yusifin. Bəli, bəli. Fəaliyyət göstərir. Musiqisini bəlkə də səhv deyərəm, xatırlamıram. O biraz yaddaş problemi yaşadığım üçün yaddaşımdan çıxdı, amma bu sırf mənim qardaşımın proyekti olmuşdu. Çünki Ella xanımla tez-tez yəni danışırlar, telefon əlaqələri olur və mənə dedi ki, mən istəyərdim ki, bu mahnını ifadə etsən Ayan. Biz repertuarımıza daxil etdik bu mahnını. Çox da uğurlu alındı. Maraqlı klip, maraqlı proyekt. Sabina xanımla işlədik yenə hər zamanki kimi. Soyuq idi, günəş çıxmışdı, amma hər kəs elə bilirdi belə Sən rahat. olar ki, bütün mahnıları əzbər bilirəm. Bacıların Belə bacısı olar, elə də olmalıdır da. Bəs necə olmalıdır? Sədaqət xanım, gününüz uğurlu olsun. Lamiyə xanım. Necəsiz? Çox sağ olun. Siz necəsiz? Sağ olun, Siz çox gözəl veriliş aparırsınız. Sizi çox sevirik. Çox təşəkkür edirəm. Ləngə bu qonaqları orada təbrik edirik. Qonaqlarımızı da salamlayırıq. Minnətdaram, təşəkkür edirəm. Təşəkkürlər, Baxırsınız biz bizə, də hardan sizə. zəng eləmisiniz? Mən burada Bakıdan Yasamal rayonundan. Yasamaldan. Aha. Oralar da sənin. Asobina Lamiyə xanım, o Ayan xanımı çox sevirəm. Çox Din ayan ölürəm. fənətləridir hamısı. Bu qızı çox ölürəm o qız üçün. Canım. Sizə qurban olaram mən. Çox Belə sağ olun. zənglər gələndə mən doğrudan belə çox həvəslənirəm, çox sevinirəm ki, əziyyətimiz hədər getmir. Doğrudan da sənəti anlayan insanlar bizi sevirsə bizə nə xoş. Çox sağ olun, çox sevirəm sizi. Allah sizi xoşbaxt eləsin. Allah sizə can sağlığı versin. Çox xoşum gəlir sizdən. Həmişə harda olsa sizi gec görürəm, harda olsa sizi axtarıram ki, tapım. Canım. Görüm. Bugün də axtardınız, MTV-də Çox tapdınız. istəyəndə elə olur da, göz istədiyi müğənni. Təşəkkür edirəm. Qız qabağıma çox sevindim. Çox Təşəkkür gözəl edirəm. Həmişə xanımsınız, sevinəsiniz çox inşallah. sevirəm. Sağ olun, Sədaqət əzizim, xanım. var olun bu xoş sözlər üçün. Bugün Sənin izləyicilərin doğrudan mənim izləyicilərim belə tam deyim, başqadır. hər zaman bizim. belə olub Bəli. tamaşaçıların. Sosial Hər şəbəkəmdə zaman də izləyicilərim tam doğrudan da fərqlidir. keyfiyyətli işlərə, yaxşı sənətçilərə, sənətkarlara hər zaman dəyər verib və sənəti anlayan tamaşaçılar olubdu. Bunu mən hər zaman şahid olmuşam və sənin öz tamaşaçı kütlən var ki, Lamiyəm. Doğrudan da bu hər jurnalist və aparıcıya qismət olmur ki. Bəli. Vallah olmur. Bəli. Mən Yəni o bu qədər tam arxayınam. səmimi deyirəm. Hər Tamaşaçılarımla o yerdə qədər öz arxayınam. o belə deyək də səviyyə deməyəcəm. Bu biraz kobud səslənir. Keyfiyyəti qoruyub saxladığın üçün, qonaqlarının keyfiyyətini qoruyub saxladığın üçün mənə elə gəlir elə bu cürdə davam edəcək. Belə də davam eləyəcəyik. Əlbəttə ki. Mən yeri gəlmişkən indi mənə xatırladır redaktorumuz bizim uşaqların kirvəsi var, Anar. Onun oğlunun bugün doğum günüdür. Aymarın ad günüdür. Mən onu ürəkdən təbrik edirəm. Aymar oğlum, səni ürəkdən təbrik edirəm. Nənənin adından, Gülsüm nənənin adından, atanın adından, ananın adından, öz adımdan, mənim anamın adından, hamının adından təbrik edirəm oğlum. Xoşbəxt ol. Bir valideynə nə lazımdır? Evladını xoşbəxt görmək. O xoşbəxtlik sənə qismət olsun. Yeni yaşın, gözəl günün mübarək olsun. Aymar, düşünürəm ki, universitetə də giribdi Aymar. Bu il universitetə də, bu gün dərsə də gedibdi. Bəli, nə xoş. Mən təbrik edirəm bir daha. Bir də sponsorlarımıza bir təşəkkür edeyim. Sonra soruşacağım ki, Ayan, bu gün Sabah axırıncı gündə. Şahinlə mən mütləq marketlərdə görüşürük. Deməli, Sleep Baby uşaq bezləri. Balaca mələklərin ən yaxın dostu Sleep Baby.
Körpələrimizin rahatlığı və sağlamlığı hər bir valideynin arzusudur. Elə buna görə də illərin etibarlı seçimi Sleep Baby. Sleep Baby uşaq bezləri yanlardakı elastik bantlar övladlarımızın inkişaf dövründə rahat hərəkət etməsi üçün tam əlverişlidir. Nəmi daha yaxşı hopduraraq körpəmizin dərisini tərdən, bişməcədən qoruyur və bədəndə səpkilərin yaranmasına mane olur. Sleep Baby körpəmiz xoşbəxtdirsə, valideyn ondan da xoşbəxtdir. Sleep Baby nəm salfetləri də var ki, ətirli, meyvəli, gigiyenik, apteklərdən və marketlərdən əldə edə bilərsiniz. Bizim efirdə görürsünüz Sleep Baby nəm salfetləri və uşaq bezləri. Sevginin ən saf anı toy günüdür. Dəniz Wedding Azərbaycan gəlinlik geyimləri. Hər gəlin özünü bugün də əsl nağıl qəhrəmanı kimi hiss etmək istəyirsə də, gözəlliyin, zərifliyin və zövqün ünvanı Dəniz Wedding. Unutmayaq ki, Dəniz Weddingdən gəlinlik kiraya götürən hər xanım, gəlin bəzəyi, saç düzü makyaj Camilla Beauty-dən hədiyyə olacaq. Həyatınızın ən unudulmaz günü üçün xəyallarınızdakı gəlinlik burada sizi gözləyir Dəniz Weddingdə. Çünki bizdə hər gəlin bir nağıl qəhrəmanıdır. Ünvan Xocalı prospekti 29, əlaqə nömrələri 050 424 07 70. Dəniz Wedding Azərbaycan. Ev Group Construction arzularınızı reallığa çevirən ünvan. Təmir, tikinti, dizayn və mebel işlərində müasir yeniliklər təqdim edir. Evinizdə və ya ofisinizdə gözəllik, rahatlıq və keyfiyyəti bir arada görmək istəyirsinizsə, doğru seçim Ev Group Construction'dır. Zövqünüzü əks etdirən interyer, uzun ömürlü mebel və mükəmməl tikinti işləri üçün seçiminiz Ev Group Construction'dır. Əlaqə nömrələri 055 666 88 88. Torpaq almışsınızsa, orada ev tikdirmək istəyirsinizsə, hamısı birlikdə Ev Group Construction. Vəssalam, bir komanda olaraq təhvil verirsən, 2 aydan sonra təhvil alırsan. Bax belə, təşəkkürlər və Tamstore Marketlər şəbəkəsi bir gün qaldı. 3-16 sentyabr. Bir günümüz var ki, yayın son fürsətlərindən istifadə edək, bu kampanyadan istifadə edək. Seçilmiş yüzlərlə qida və qeyri-qida məhsullarında möhtəşəm endirimlər sizi gözləyir. Tamstore Marketlər şəbəkəsinin hal-hazırda Bakı və regionlardan 70-dən çox mağazası müştərilərinə xidmət göstərir ki, kampanyalardan xəbər tutmaq üçün Tamstore mağazalar şəbəkəsinin sosial şəbəkələrini izləyə bilərsiniz. Mağaza filialları 24 saat fəaliyyət göstərir. Tamstore, tam istədiyiniz market. 3-16 sentyabr, bu o deməkdir ki, bugün 15 sentyabrdır, sabah 16. Bir gün vaxtımız qalıbdır. Təşəkkürlər sponsorlarımıza. 1% indirim var idi, orada qida. Bəli. Sponsorların çoxsunda, yəni bəzilərini tanıyıram, yaxınlarımdır. Dəniz Wedding sizin dostlarımız. Azra xanım, Aytan xanım, təşəkkür edirəm. Camilla Beauty. Azəriyə xanımgil, bizim Camilla gözəllik mərkəzi. Və Sleepy-ni deyirsiniz. Demək olar ki, evdə hər şey Sleepy-dir bizdə. Doğrudan. Valla, hətta mənim yanımda bir gözəl xanım var. Mən həmişə deyirəm, evimin dirəyidir o. Onun nəvəsi doğuldu, adını mən qoydum Zeyn. Mənim üçün o doğma bir baladır. Onun bütün hər şey, pamperslər filan, hər şey Sleepy-dir yəni. Vəssalam. Dünən alış-veriş edirik. Biz müştərimizi tapmışıq. Deyirəm ki, biz ancaq Sleepy işlədirik. Yəni, nəzərə alın ki, mən sizə xeyir verirəmsə, siz də mənə xeyir verməlisiniz. Toy da toy. Toy, reklam. Toya gedirsən Ayan. Reklam, bəli, gedirik əlbəttə. Məclislərimizə də gedirik. Keçən sezonda da çox gözəl başladıq. Çünki Selinanın təhsili üçün mən xaricdə idim və dönəndən sonra sezona qədər gözəl başlamışıq ki, çox şükür. Nadirlə toya gedirsənmi? Etmişik, gedirik. Bəli, hətta oktyabr ayında artıq məclislərimiz var. Arzulasalar, yəni əlbəttə ki, müştərilər arzulasa, Nadirlə Ayan düetlərində oxuyub, çox gözəl alınır. Bir neçə vaxt bundan öncə biz bir toydaydıq, bir məclisdəydik. Ayan gəldi, ilk Ayan oxudu, sonra duet oldu, sonra Nadir çıxdı səhnəyə. O qədər gözəl idi hər şey. Biz hər zaman elə edirik. Ya Nadir ifa edir, bərabər duet, sonra mən davam edirəm. O baxın kimin sonra tədbiri hardadır? Bəli, tədbirə görə. Hər zaman da elə olubdu. Yenə də deyirəm, bu bizim işimizdir. Bizim aramızda heç bir, yenə deyirəm, qlobal bir problem olmayıb. O gün dostumuzun da efirində dedim mən. Mən hər şeyə çox sakit yanaşıram və anlayıram. İnsanlar, yəni, qalmaqal axtardığı kimi tamaşaçılar da var ki, sakit efir eşitmək istəyir, sakit efir görmək istəyir. Yəni, heç bir skandalsız, belə deyə, intriqasız. Ona görə də hər şey gözəldir. Hər kəs işinə davam edir. Bu bizim işimizdir. Yəni, bunu səhnəyə yansıtmağın heç bir mənası yoxdur. Qısa suallarıma cavab ver. Peşman olduğun bir iş olubmu?
Peşmançılıq. Bir işi görmüsən, peşmançılığını çəkmirsən. Xeyr, mən peşmançılıq çəkmirəm. Sadəcə deyirəm ki, daha yaxşı edə bilərdim. Amma heç vaxt demirəm, niyə belə oldu? Nə gözəl. Olmalıydısa demək oldu. Məncə də çox gözəldir. Arzuların nədir? Arzularım ancaq mənim belə deyim də, həqiqəti deyəcəmsə, səmimi, övladımla bağlı ola bilər. Və Allahdan bir istəyim var ki, yaşadığım ölkədə, dünyada sülh, əmin-amanlıq olsun. Və mənim hər zaman sağlamlığım yerində olsun ki, balamı da sağlam böyüdə bilim. Mən yaxşı olsam, o da yaxşı olacaq. Türkiyəyə tez-tez gedirsən, evində qalırsan, Son zamanlar gedə bilmirəm. Ara bir şair yayıldı ki, evi satmısan. Xeyr, xeyr, evim yerində durur. Yerindədir. Yox, heç bir evi satmamışam, Türkiyə yerindədir. deyəndə mənə o qədər önəmli gəlir də bu söhbət. Çünki Ayanı Türkiyəyə mən efirdən yola salmışdım. Bəli. Yəni Ayan doğrudur. köçürdü ölkədən və Doğrudur. o qədər mənim üçün ağır bir veriliş idi və ağır bir gün keçdi ki, həmin günü Doğrudur. ki, Ayan Doğrudur. gedir ölkədən. Ona görə sonra elə orada da arzuladım ki, sən bu gün gedirsən, uçursan, bir də qayıtmaq fikrində deyilsən, amma düşünürəm ki, Azərbaycan səni dartıb gətirəcək. Nə gözəl ki, bir neçə il sonra çox mən uğurla dediklərim qayıtdım. oldu. Çünki yaxşı dostlarım var. Yaxşı siz dostların varsınız. da var. Ona görə də o mən evi hər də zaman satma heç güc. vaxt. Yox, niyə satım ki? O mənim övladımın qarantiyasıdır. Tək ora deyil. Təbii ki, bəlli yerlərə bir yatırımlar qoyuruq. Ki, övladımız böyüyəndə, məsələn, İstanbulu istəməz, başqa bir ölkədə bir əmlak istəyər. O, məsələn... Amma Gəncədə də əmlakın var. Bəli, var. Nə gözəl. Nə gözəl. Torpağımızdır. Nə gözəl. Ona görə də, nə bilim, Allah hər kəsə nəsib eləsin. Mən arzulayıram ki, Azərbaycan bütün bölgələrində hamımızın evi olsun. Daha Önəmli çox, ən olan- böyük arzum önəmli da... olan sağlam, belə deyək də, canla onları qazanaq. Düz. Yəni, əsəblərimiz tarimar olmasın. Sağlam da yaşaya bilək. Sağlam da o evdə yaşaya bilək. Bir gün mənə dedilər ki, evin neçə otaqdır? Dedim, nə fərqi var? Huzurla Yox, yaşamaq böyük, önəmlidir. böyük ev dedim, yox. Bax, böyük evdə yaşayıb o otaqların qapısını açmağa imkanım, vaxtım və sağlamlığım imkan verməyəcəksə, mən elə bir otaqlı evdə yaşayayım, amma bilim ki, orada xoşbəxt yaşayıram. Və sevdiyim insanlar və yanımdadır. sevdiyim insanların əhatəsində. Ona görə bu çox vacib bir. Doğrudur. Deyəndə də hər zaman narahatçılığını çəkirəm o sözlərin. Çünki məncə insan, Allah Teala bizə qismət eləsin ki, yaşadığımız balaca olsun, böyük olsun, heç fərq eləməz. Orada sağlam yaşayaq və orada yaşaya bilək. Doya-doya, xoşbəxt yaşaya Doğrudur, bilək. doğrudur. Hər şeyin böyük olması, çox olması bəzən görsən ki, problem yaradır. Belə. İnstitüdiyaya təşəkkür edirəm. Dostlar, Anar və Zeynab səhər açılandan İnstitüdiyada oluruq. Ayan, sən də bir gün soruşurdular ki, çoxdan da gəlmir bura. Sabina, bağışla da. Nigarı da çox istəyirəm, Nigarımı da çox istəyirəm. Oradakı kollektiv də gözəldir. Mən belə deyim də, danışanda biraz bəlkə də qıcıq yaradıram. Sabina xanımla artıq 15 ilin üstüdür bərabərik. Mən deyirəm ki, Sabina, zaman olub ki, mən yatmışam, sən məni makyaj etmisən. Çünki səhər saat 6-da motor deməliyik. Mən yata-yata, yəni yuxulu-yuxulu o məni vizaj edib. Hər zaman və hər yerdə Sabina. Hər zaman, hər yerdə mən demişəm, deyəcəm. Sabina Amma yanımdadır. gəl də bir kofemizi içməyə gəl də. Mən səhər açılandan necə İnstitüdiyada oluram? Səhər açılandan oradayım. Sabina ilə bərabər gələrik. Nigar xanıma da buradan salam Nigar göndərirəm. Əlbəttə. Nigara salamlar. Atmışım Yəni yəni. əsas bilirsiniz nədir? Münasibətimiz çox yaxşıdır, Çox yaxşı. Əsas odur həqiqətən də. münasibətlərimiz çox Sabina yaxşı. ümumiyyətlə çox belə deyək, neytral insandır. Bayaq da eləyir. salondan çıxanda biraz bir şey baş verdi. Çox sakit yanaşır. Bəli, belə də olmalıydı və belə də oldu. Ona görə də biz gedirik canlı efirə. Siz işinizi görün. Təşəkkür edirəm. Şahin, sənə təşəkkür edirəm. Efir vaxtımız çox qısadır. Bilmədim bu veriliş necə gəldi, necə getdi. Sabina, sənə təşəkkür edirəm. Üzü bu tərəfə çox oturdum, çünki orada söhbət çox idi. Yalnız o qədər belə Ayanı düzdür, hər gün dinləsəm də, nəinki Efirdə mahnılarını, dinləmək tam söhbətimiz başqadır. düzdür. Buradan baxıram, deyirəm elə bil mən verilişə ekranın bu tərəfindən dinləyirəm. Mən evdə o qədər danışıram. Birdən anam evə gedən anam deyir ki, nə qəşəng sözlər dedin. Deyirəm, gündə yanındayım da. Deyir, yox, oradan başqa cür danışırsan. Ona görə belə. Bizdən dərhal sonra Show MTV efirdədir. Show MTV-də görəcək, Show Business haqda hər şey nə baş verirsə Respublikada, siz bizim Show MTV-də görəcəksiniz. Bizi izləyin. Kanalı heç yerə dəyişmirsiniz. MTV sizin MTV-dir. Biz bir ailəyik. Burada isə bugün günorta efirdəyik verilişində oxuyur Ayan. Bugünlük bu qədər.
Bu son, amma bu son deyil. Ayan yenə gələcək verilişimizə. Bu gün də sondur. Təşəkkürlər. Bizim vətənpərvər milli ruhda mahnımız gəlir Rəhbərin gücü. Çox bu proyekt üçün çalışdıq və məni tək qoymayan Rassa dans qrupu Yaşasın Azərbaycan. Bəli. Yaşasın bütöv Azərbaycan. Hər bir insan üçün onun milli mənsubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm. Mən Azərbaycanlıyam. Hər xalqa bəxş olmur qüdrətli rəhbər. Elə bir rəhbər ki tarix yaratdı. Yenilməz milləti edib səfərbər. Düşmənin gözünə ox kimi batdı. Ən ağır günlərdə çatdı haraya. Rəşadətli güclü bir ordu qurdu. Gəlişilə yasdan qurtuldu bu xalq. Üç renkli bayrağı dirçəltdi yenə. Cavanlı, uşaqlı, qocaman bu xalq. Ürəkdən hə dedi rəhbər deyənə. Gəlişilə yasdan qurtuldu bu xalq. Üç renkli bayrağı dirçəltdi yenə. Cavanlı, uşaqlı, qocaman bu xalq. Ürəkdən hə dedi rəhbər deyənə. Əziz dilimizi yaydı dünyaya. Layiq sərkərdə tək füqarla durdu. İlhamla sabaha addımladı o. Yeni Azərbaycan qurmaq naminə. İlhamla sabaha addımladı o. Vətənin müqəddəs bütövlüyünə. Gəlişilə yasdan qurtuldu bu xalq. Üç renkli bayrağı dirçəltdi yenə. Cavanlı, uşaqlı, qocaman bu xalq. Ürəkdən hə dedi rəhbər deyənə. Gəlişilə yasdan qurtuldu bu xalq. Üç renkli bayrağı dirçəltdi yenə. Cavanlı, uşaqlı, qocaman bu xalq. Ürəkdən hə dedi rəhbər deyənə. Gəlişilə yasdan qurtuldu bu xalq. Üç renkli bayrağı dirçəltdi yenə. Cavanlı, uşaqlı, qocaman bu xalq. Ürəkdən hə dedi rəhbər deyənə. Gəlişilə yasdan qurtuldu bu xalq. Üç renkli bayrağı dirçəltdi yenə. Cavanlı, uşaqlı, qocaman bu xalq. Ürəkdən hə dedi rəhbər deyənə. Günorta efirdəyik. Verilişin sponsorları F-Group Construction, gələcəyinizin doğru seçimi. Tam Store Marketlər şəbəkəsi. Sleep Baby uşaq bezləri. Deniz Racing, özəl gününüzün seçimi.